Hər kəsə salam. Dərs vaxtı kanalına xoş gəlmisiniz. Bu gün sizlərlə birlikdə sehrli kvadratlar dərsinin keçərik. Tapşırığı birə baxaq. Müəyyən qayda ilə verilmiş ağadərlər 9 xanalı kvadratdır. Ha, elə düşün ki, üfüqi, qışağıqlı və diagonal istiqamətində topladıqda cəm eynil olsun. 1 2 3 4 5 6 7 8 9. Həllə cəmi nə olacağı adətən verilir, amma bunu özünüz də təyin edə bilərsiniz. Cəm sağdan və soldan saydıqda ortada yerləşən ədədin, yəni 5-in 3 mislinə bərabərdir. Deməli bütün isqa istiqamətlərdə cəm 15 olmalıdır. 9 xanalı kvadratı çəkək. İndi mən gözəyarı çəkirəm. Siz dəftərlərinizdə daha yaxşı çəkərsiz. İndi həmin kvadratın orta istiləndə gördüyümüz şəkildə xanalar əlavə edək. Ümş rəqəmləri diagonal boyunca xanalara aşağıdakı şəkildə yazaq. İlk növbədə mən buranı silim. Mhm. Burda 3 demə çəkəcəyəm. Sonra 5 Yani 1, 2, 3, 4 ve son olarak 5. Sonra 1, 2, 3, 1. Burada 3 olacak. Bura 2, bura 6. Sıfırın. Hı, böyle düzdür. Bura 1, bura 5, bura 9. Sonra 4, 8, 7. İndi isə biri 9-un 9-u 1-in qarşısındakı xanaya, 3-ü 7-nin, 7-ni isə 3-ün qarşısındakı xanaya yazaq. Sehrli kvadratımız hazırdır. İndi ilk növbədə kvadratı mən sildiyimə görə bunu kvadratımızı təzədən çəkirəm. Aha. 2 7 6 9 5 1 belə yerləşdirəcəyik. Hə, düzdür, düzdür. 4 3 1. Aha. 4 3 8 də başlayaq, çəkmişəm. E, yaxşı, bu şəkildə oldu. İndi sual birə. Yoldaşına səhərli kvadratı qurmaq üçün rəqəmlər var. Bilirdiniz ki, müəyyən ardıcıllıq olmalı idi. Necə? Məsələn, 3-ə, 4-ə, 5-ə vəsaitə bölünən ədədlərin ardıcıllığı. 2 olaraq İkinci olaraq sayı 9 olmalıdır. Və bərabər olmalıdır. Bu şərtlərə də nəzərə salaq. Cəm ortadakı ədədin 3 mislinə bərabər olmalıdır. Bu şərtlərə nəzərə alsaq, onda 9, 12, 15, 18, 21, 24, 27, 30, 33 ola bilər. Cəm isə 21 vur 3 bərabər 63 olmalıdır. Yuxarıda verilmiş qaydadan istifadə edərək məsalıq və səhirli kvadrat hazırlaya bilərik. Amma mən indi burada o ıı, şeyləri yazmadığıma görə qeyd etdim. 9, 12, 15, 18, 21, 24, 27, 30, 33 şu biraz səhfdən yazım. Bunları yaddınızda saxlayın çünki yer yoxdur burdan yazmağa. Yadda saxlayın. 9 12 15 18 21 24 27 30 30. Gəlin indi yenə bir kvadrat çəkək. Biraz bunu da böyük çəkim çünki ətraflı görünüşüm istəyirəm başa düşürsünüz. İndi bura yerləşdirərik. 12 var idi, 27 var idi, 24 var idi, 33 var idi. Sonra 21 var idi. Nəzərə alaraq sayıram amma mən indi, yəni bunu həqiqətən də belə qaydayla yerəməliyəm, amma mən indi bunu nəzərə almadım. Burada 16 yazdım. Mən. Bu 15-dir, 15. Bu 15 kimi görürsüz. Olmuş. Ədəd orta. Müəyyən sayıda verilmiş ədədlərin orta qiymətidir. Verilmiş ədədlər toplanır və onların sayına bölünür. Aslında əslində, mən indi burada bir edede ədədi ortanı əslində biz sizinlə birlikdə e, yəni sabah keçəcəm. Ona görə indidən keçməyəm. Amma mən indi kısa bir məlumat verdim ki, müəyyən sayda verilmiş ədədlərin orta qiymətidir, verilmiş ədədlər toplanır ve onların sayına bölünür. Ee, aslında ben şimdi burada bir, e, Gelen defa devamını ederim. Sağ olun. Canlarım.